Azərbaycan öz növbəsində bütün məsələlərdə Türkiyəni dəstəkləyir, Türkiyənin yanındadır və bəzi hallarda Türkiyə qarşı edilən ədalətsizliklərə Türkiyə qədər heyflənir və öz sözünü deyir. Məsəl üçün dünən Almanya parlamenti tərəfindən ədalətsiz, qərəzli, tarixi yalan üzərində qəbul edilmiş qətnaməni Azərbaycan dərhal qınadı, pislədi. Azərbaycan Xarici İşlər Nazirliyi bəyanat verdi və bugün mən ölkə prezidenti kimi bir daha bu yalan üzərində qurulan təhribatı pisləyirəm, qınayıram. Bu ədalətsizlikdir, ikili standartlardır, tarixin təhrif edilməsidir və buna təbii ki biz dözə bilmərik və dözmürük. Və bugün bəlkə də bilirsiniz, Azərbaycanda dünya azərbaycanlılarının 4-cü qurultayı keçirilir. Bütün bizim diaspor təşkilatlarımızın rəhbərləri bugün Azərbaycandadır və bizim bütün diaspor təşkilatlarına təlimat verilmişdir ki, daim Türk diaspor təşkilatları ilə birlikdə olsunlar, birgə aksiyalar keçirsinlər, nümayişlər keçirsinlər, öz etirazını bildirsinlər ki, biz həm bu bölgədə, həm xaricdə birliyimizi nümayiş etdirməliyik. Bu ədalətsiz